Thank you.
Çok özür dilerim. Emir oğlanı ben size teklif etmeliyim. Çünkü bir haftada yaşamıştım. Emir oğlanı Ağdam Rayon Yusuf Canlıçen sakinidir. Bayağı da siz gördüğünüz foto serginin mühendisi odur. Azerbaycan Tele Şirketinin Səhlənkarlığı uzbatından ki burada biz size video film gösterebilmedik. 10 tane hem hospital hem de döyüş müftesini döyüşümüzü hem de yaralara hizmetin video kasetini çeken sürücü Emir Omrağı'dır. Ayın 12'sinde Ağdam'a hücum olan vaxtı Azerbaycan Respublikası Müdafiye Naziri Dadaşlı'da önemli bir danışanda deyirdi ki bu tam bir panikuy ki Dadaşlı'da evlendir ki bu tam bir panikuy dedi ki onu onda ben Nalan Ahtobus'un göndermiştim ki öz yukuruyla yok, onun ailesi üç uşağı oradaydı. Avtobusuna dedi, hemen əlavə sənə kömək göndərəcəm. Yusuf Zanyon deyil, məni kilmişdi. Ama nazir hələ Bakı alanında inanmadı. Ki göyə girməyin nəsindimiz var. Onda mənə o kəndi 40 qadının və 10 kişinin əsirliyindən ilə bir xilas edir. Bak, sizin karşınızda duran həmin nazir. Onlara qeyd edeyim ki bizim hospital həmişə işin üç istiqamətdə qurur. Həm döyüşüb, həm millətə təsir edib, həm də elmə təsirlə məşğul olur. Dünkü mənə görə, əgər biz Ermənidən yaxşı işləməyə başarmasaq, intizamlı olmağa başarmasaq, savadlı olmağa başarmasaq, onda əskərimiz orada pis qışacaq. Yoxsa hamı deyir ki, hamımız eyni şirkətdə olaq. Hamımız nə tərk edər, günümüzü özümüz üçün sərf edər. Hamımız ancaq öz qanunumuzu gülər. Amma əşkər üçün qəlbə qalır. Bu mümkün olan şeydir. Bir dənə sizə şey deyim ki, bizim hospitalda üç nəfər şəhid gedir. İki həkim, bir sürücü. Rəhmətli Qasımov Muxtar, rəhmətli Gültəki xanım, Qasımov Muxtar Ağdam şəhərinin üzvündəndir. Gültəki xanım Bakıdandır. Ağdam Mağrıza kəndindən elinda bizim qoşuqlarının ön cəhbədə rəhmətə gedən şəxsiyyətin üzvlərindən. Ondan sonra mən tez vaxt heç kəsi tək qabağa bıraxmıram, özüm mən gedirəm, bilirəm ki, mən 4 dənə öyrən var, usta mənə hesə dolan dök. Biz rəhmətə gedənləri nə bir dəqiqəli sükutlə, heç nəyindən onların qarşısında borcumuzu verə bilmərik, biz ancaq onların ruhuna uyğun, mənəviyyatına uyğun, onların arzusuna uyğun, yaşamakla onların karşısında borcumuzu verə bilərik. Məndə 65 min manat indiki pulla, köhnə usulundan bilmirəm nə qədər idi. Yararların dibindən çıxan pullar var idi. Hansı onun müəyyən hissəsini darayacaq, 18 ayda gəlmirdilər. Gəlmişlər, amma bu qədər pul qalmışdı. Bu pulu biz bir günləri köçüktük. Deməli, protez əlillər qanunun altına. Və onun indi nəzərlərlər onun rəsmi çək hissəsi məndədir. Deməli, biz şəhidlərimizi yad edirik. Deməli, biz rəhmətə gedənlərimizi yadımıza salırıq. Amma hər şeyin başında durur bizim yaxşı işləməyimiz. O ağır vəziyyətdə, hələ biz orada orta tip bacısı, tip qardaşı kursu təşkil elədik. Yuxarı təşkilatların bunu bizə qadağan eləməsinə baxmayaraq, iki elmlər növcə işləyir orada məndə. Və onlar 13 nəfəri artıq xırda kiçik operasiya eləməyə başladı. Əvvəllər olurlar sürücü, qalxıcı. 3 aydır məşğul olandan sonra olurlar Bakıda telefon qutaranlarla. Pis kimsə, onda Azərbaycanın ən pis kişisi mənim. Yenə də deyirəm, bizim yeganə yolumuz, yaxşı intizamlı olmağımız, yaxşı adamların qiyməti bilməyimizdir. Və eyni zamanda pis adamlara qarşı, pis kişilərə qarşı qəddar olmağımızdır. Bugünkü gündə bu cür əziyyət çəkib Mədəniyyət Naziri, bu cür əziyyət çəkib bizim qoşqaliçiləri, hələ əsas tədbirimiz də aldı, indi Mədinə xanım buyur, sən çıxış edəcəksən, sən öldürdün də bala. Amma
daimi çekilir, hele şirketten getirir. Her hansı bir şəxs olsaydı, her hansı bir bədəli darıştıklı adam olsaydı, kimsə olsaydı, onun mütləq buna geniş nətər deyirlər, o kilonun dağınlardı vs. Ona göre de deyirəm, hələlik mən Azərbaycan xalqı qardaşlığa çağırıram. Amma onu kişiləşdirmək üçün yerləsə hər vasitə yaratacaq. O bizlərə aiddir, o müəyyən yoldaşlara aiddir. Birinci gəlişimizdir biz qardaşlaşmağa gəlmişik. Amma ikinci, üçüncü gəlişimiz zaman başqa gəlişlər olacaq. Mən bütün Mədəniyyət Nazirliyinə, Polad Dilqulovla, Ədalət qardaşımla, Əziyyət Çəkən xanıma, Ahtəqqal Cahangir bəyə, Nətər bəyə, Cahangir qardaşımıza, mən bəyə söz edilmək yetinmirəm. Minnətdarlığımı bildirirəm. Mən o teleşirkət işçilərini yanına sanıram ki, onlar büyümkü sana qarşı, büyümkü Mələkə xanıma qarşı, büyümkü Mədnə xanıma qarşı, Azərbaycan anasına qarşı hörmətsizlik edir. Və bunu daimi mentalı televiziyada, heç olmasa 3 gündən də sonra olsa daimi yayınla görsətirlər. Və mən sizə söz verirəm ki, gələcəkdə olan televiziya vasitəsilə, hər nə vasitəsilə olsa, dizləri yerə qoyub sizlərə üzr istəyəcək. İndi isə söz Mədnə xanımdır, Mədnə basılır. Günahlara baxdığınız, Cavanşiri yadına salın, qardaşının qanına alın, azərsin, azər qal, ey millətim. Demə bəyəm, mənə olmaz, bəy olan kəs geri qalmaz, günahsız qan yerdə qalmaz, rəyyət olar, ey millətim. Bəylər bizi bəyənmədi, hər şey edənmədi, xalq öz sözünü deyənmədi, bir gün deyər, ey millətim. Yeah, I love you.
Yer bana.